Hər vaxtınız xeyir olsun. Real TV-nin efirində problem verilişində xoş gördük. Komandamız bugün yenə də maraqlı, eyni zamanda maarifləndirici reportajlar hazırlayıb. Onları təqdim etməzdən öncə ünvanınızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-0202 qaynar xəttimiz və də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonsları ilə tanış olaq. Albalılıq yaşayış massivinin içməli su problemi. Əsir yarım yaşı olan qəzalı bina. Dolunun məhv etdiyi təsərrüfatların aqibəti necə olacaq? Vətən bizimdir. Onu biz qorumalıyıq. Lazım gəlsə, şəhid olmalıyıq. Bu sözləri 44 günlük vətən müharibəsində şəhid olan Elvin İslamov döyüşə yola düşməzdən öncə anası və atasına söyləyib. Elvin İslamovun xatirəsi bugün Milli Azərbaycan Tarixi Muzeyində anılıb. Günlük vətən müharibəsi zamanı şəhidlik zirvəsinə ucalan Elvin İslamovun xatirəsi anılıb. Milli Azərbaycan Tarix Muzeyində keçirilən tədbirdə şəhidin ailə üzvləri, döyüş yoldaşları və qazilər həmçinin ziyalılar iştirak edib. Milli Azərbaycan Tarix Muzeyi 1920-ci ildən fəaliyyət göstərir. Bu, Respublikada ən böyük muzeydir. Muzeydə 300 minə dək eksponatlar saxlanılır, lakin onların arasında ən qiymətli, ən dəyərli eksponatlar bizim şəhidlərimizin, bizim qəhrəmanlarımızın şəxsi əşyalarıdır. Biz yanvar ayından başlayaraq toplanma işləri başlamışıq muzeydə və nəticədə eksponatların çoxluğuna görə vətən müharibəsi fondu yaradılıb və belə bir qərara gəlmişik burada muzeydə Anadır arzulara hər zaman Qarabağ adlı sərginin açılışı olsun. Biz, belə bir sərgi bizim tamaşaçılara təqdim eləmişik. Mayın 19-da həmin sərginin açılışı olub. Orada 761 ədəd əşya nümayiş olunur, 101 nəfər deməli əşyalar orada nümayiş olunur və o cümlədən də Elvinin də əşyalar hal-hazırda oradadır və bugün belə bir görüş biz muzeydə təşkil edirik. Qeyd edək ki, may ayından etibarən Milli Azərbaycan Tarix Muzeyində açılan Anadır Arzulara Hər Zaman Qarabağ adlı sərgi vətən müharibəsində qazanılan parlaq qələbəmizə və torpaqlarımızın azad edilməsinə həsr olunub. Burada döyüş iştirakçılarına məxsus eksponatlar yer alıb. Elə Elvin İslamovun xatirəsini əks etdirən güşədə də ona məxsus bir çox əşyalar var. Yəni, bura gələndə tamam başqa bir abu hava yaranır. Yəni, uşaqların o əşyaları, hər birinin öz anı var. Onlar müharibənin abu havasını yaradır. Orada düşmən bayrağını da gördüyü, onların paltarlarını da gördüyü. Uşaqların çox əmanəti var evdə, hamının öz xatirəsi var. Əsgərlikdən gələndə bir etiqası var idi, xüsusi təyinatlılarda xidmət eləmişdi. Onu bacısı öz oğlu üçün yadigar olaraq götürmüş ki, oğluna verici. Üzərindən pul çıxmışdı, öz qanlı bulaşmış pulu çıxmışdı. Bir başqa əşyaları da var idi. Anası inanırsız qıymadı, onu da bir... Necə deyim, elə bir dilə tutub o bir etqanı, bəzi əşyalarını bura qoyduq, qıymadı, amma sonradan yumşaldı. Elvin İslamov 1995-ci ildə Yasamal rayonu Xaqan Dadaşov küçəsi 23 nömrəli evdə dünyaya gəlib. 158 nömrəli tam orta məktəbi bitirən Elvin 2013-2015-ci illərdə Silahlı Qüvvələrin xüsusi təyinatlılar bölümündə kəşfiyyatçı kimi hərbi xidmət keçib. Elvin İslamov, deməli, bizim qonşuluqda yaşayırdı. Allah cənnət eləsin. Onun lövhəsi o küçənin tirində vurulub. Hər oradan keçəndə siz inanın, onun nurlu baxışları, o şirin baxışı, o səmimiyyəti məni qəlbimi şan-şan eləyirdi. Allah yerində onunla olursun. Allah cənnət eləsin. Valideynlərə səbir versin Tanrı. Allah xalqımızı var eləsin. Allah bu gözəl qələbəni bizə çox görməsin. Müzəffər ordumuzun da qarşısında başlayırım. Allah onların hər birini qorusun. Bakı Şəhəri Bulvar İdarəsində çalışan Elvinə 2020-ci il sentyabrın 21-də Yasamal rayon hərbi komissarlığından çağırış vərəqəsi gələndə o, anası Sevinç xanıma, atası Elçin bəyə tək bir cümlə söyləyib. Vətən bizimdir, onu biz qorumalıyıq, lazım gəlsə şəhid olmalıyıq və səhəri gün çağırış məntəqəsinə yollanıb. Onun son döyüşü Füzuli rayonunun Qorqan kəndində olub.
Yağı düşmənlə ölüm-dirim savaşında silahdaşları ilə mühasirəyə düşüb. 23 gün sonra, oktyabrın 29-unda Elvin İslamovun cənazəsi Bakıya gətirilib və səhərisi gün o torpağa tapşırılıb. Şəhid Elvin İslamovdan tək və yeganə səs yazısı qalıb. Savaşdan az əvvəl dostuna göndərdiyi şəhid olmağa gedirəm qardaş kəlmələri. Yəqin siz də mənim kimi paytaxtımızın bəzi prospekt və küçələrində qeyri-adi, gözəl bir mənzərənin şahidi olmuşsunuz. Söhbət eyvanlarda dipçəklərin içindən boylanan bir-birindən gözəl və rəngarəng güllər, çiçəklərdən gedir. Son vaxtlarda ölkə rəhbərinin həyata keçirdiyi siyasət nəticəsində Bakı şəhərinin yaşıllaşdırılması sahəsində önəmli işlər görülüb. Yaşıllaşdırma sahəsində uğurlar əldə etmiş şəhərlərin təcrübəsindən yararlanaraq geniş miqyaslı ağac əkmə aksiyası keçirilir. Yeni meşə tipli parklar, yaşıllıq güşələri yaradılır. Şəhərin estetik görünüşünə xüsusi yaraşıq verən yeni ağaclar, kollar və güllər əkilir. Bu gün deyilən işlər çərçivəsində Bakı şəhər və rayonların icra hakimiyyətləri tərəfindən paytaxtın rayonlarında küçə və prospektlər boyunca yerləşən yaşayış binalarının eyvanlarında müxtəlif güllərlə bəzədilmiş dipçəklər yerləşdirilib. Bununla əlaqədar paytaxt meriyası və rayon icra hakimiyyətləri sakinlərimizə müraciət edərək öz şəhərini sevən hər bir vətənpərvər insanı bina və həyətlərinin yaşıllaşdırılması və bəzədilməsi işlərində fəal olmağa, paytaxtımızın gözəlliyinə öz töhfəsini verməyə çağırır. Biz nümunə olaraq elə hazırda olduğumuz İstiqlaliyyət küçəsini deyə bilərik ki, burada görürsünüz ki, qoyulan güllərdən sonra fərqli bir görüntü var, fərqli bir mənzərə var. Rayon icra hikmətləri tərəfindən də müxtəlif küçələrdə bu proses davam etdirilir. Bir şey əmin ola bilərik ki, şəhər sakinlərinin bu prosesdə iştirakı arzuladığımız mənzərənin, daha gözəl görünüşlü bir mənzərənin yaranmasına böyük təkan verə bilər. Buna qulluq, xüsusi diqqət də göstərilməlidir. Vaxtı-vaxtına suvarılması, ona baxılması çox önəmlidir. Ona görə sakinlərimizdən xahiş edirik ki, bu məsələdə həssas yanaşsınlar. Qeyd edək ki, bu mənzərəyə dünyanın bir çox şəhərlərində rast gəlmək mümkündür. Sakinlər öz təşəbbüsləri ilə yaşadıqları binaların eyvanlarını müxtəlif rəngçalarla gülçiçəklərlə bəziyirlər. Təcrübə də göstərir ki, sakinlər bu təşəbbüslərdə fəal iştirak etdikdə işlər daha geniş vüsət alır. Artıq Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyi və kommunal qurumlar tərəfindən gül dipçəklərinin binalara paylanmasına başlanılıb. Bununla da sakinlərimiz paytaxtın daha da gözəlləşdirilməsində onu dünyanın ən yaşıl və gözəl şəhərlərindən birinə çevrilməsində iştirak etmiş olacaqlar. İnanmaq istərdik ki, Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən həyata keçirilən həmin gözəl təşəbbüs sayəsində şəhərimizin bir çox binalarının eyvanına baxdıqda bu gülləri, yaşıllıqları və çiçəkləri görmək mümkün olacaq. Təəssüf ki, yaşanan təbiət hadisələri bir çox sahibkarların işinə, fermer təsərrüfatına böyük ziyan verir. Elə verilişimizə müraciət edən Şəkinin baş göyünlük kənd sakini Məmməd Əhmədov bir neçə gün öncə yağan dolu səbəbindən zərər çəkib. Bəs sahibkarlar, fermerlər təsərrüfatını bu kimi təbiət hadisələrindən necə sığortalamalıdırlar? Məsələni həmkarım Şəbnəm Xeyrullah araşdırıb. Şəki rayonunun Başgöynük kəndinin sakini Məmməd Əhmədovun əkin sahəsinə ziyan dəyib. Fermer bununla bağlı çəkdiyi videonu qaynar xəttimizə yollayıb. Vurduğum sahə budur, göz qabağındadır, fəhlə işləyib. Şitilindən düz toxasına çıxartmışam, kübrəsi vermişəm. Kübrə 36 mart amafos, 6 torba amafos vermişəm, 8 torba azot vermişəm həmən yerə. Azot 23 manada alınıbdır, azot amafos 36 manada. Şum-şumlamaq 45 qəpikdən, 40 qəpikdən, 50 qəpikdən. Mala markeri bunun cizdama mala markeri yenə 50 qəpikdən. Bu günə kimi burada fəhlə işləyib, hal-hazırda işlədiyi. Fəhlədə elə bil ki, buradadırlar. 2000-dən yuxarı maya qoymuşam hal-hazırda bu yerə. Budur, bax, mənim tütün. Fakt budur, bax. Hamısı çoxu linatda qalıb, çoxun dolu vurub, çoxun qırıb, çoxun sındırıb. Məmməd Əhmədov əldə edəcəyi məhsulu ərazidə fəaliyyət göstərən Tabak 2008 MMC-yə satmalı idi. Lakin belə olan halda onun bu sövdələşməsi də qüvvədən düşür. Məsələ ilə bağlı adı çəkilən şirkətin nümayəndəsi Şəfayət Babayevlə də əlaqə saxladıq. Şəfayət müəllim bildirdi ki, təkcə müqavilə ilə məhsulunu alacağı fermerlərə deyil, elə onun özünə də böyük ziyan dəyib. Onun 14 hektarlıq tütün sahəsi yararsız hala düşüb. Təzminat məsələsinə gəlincə, sahibkarların heç birinin sığortası yoxdur. Halbuki onlar öz sahələrini Aqrar Sığorta Fondunda öncədən sığortalaya bilərdilər. Sığorta üzrə ekspert İlkin İbrahimov deyir ki, fondun təqdim etdiyi şərtlər olduqca sərfəlidir. Dövlət sizə təklif edir ki, siz sığorta məhsulu alırsınız.
həmin aldığınız sığorta məhsulunun qiymətinin 50%-ni dövlət verir, yəni sığorta haqqının 50%-ni dövlət verir, 50%-ni də vətəndaş verir. Hesab edirəm ki, bundan yaxşı məsələ, bundan yaxşı təklif, yəni başqa alternativ mən yadıma gətirə bilmirəm. Ona görə də vətəndaşlarımız, eyni zamanda sahibkarlar, kənd təsərrüfatı, fermerlərimiz, hər kəs müraciət etməlidir birinci növbədə Aqrar Sığorta Fondunun, hansı ki 5 sığorta şirkəti var, onlarla əməkdaşlıq eləyir. Sığorta şirkətlərinə sadəcə olaraq yaxınlaşırlar. Onlar qeyd edirlər orada ki, bax bu məsələlərlə bağlı biz sığortalamaq istəyirik. Demək, sığorta ekspertləri yaxınlaşıb və bununla bağlı həm kömək edirlər onlarda Aqrar Sığorta Fondunla bağlı sayt var, orada qeydiyyatdan keçmək lazımdır. Bu qeydiyyatdan keçməyə kömək edirlər. Həm də sizin hansı məhsulu ki sığortalayacaqsınız, ora baxış keçirib, qiymət çıxardılar ümumi. Məsələni adı çəkilən fondun idarə heyətinin sədr müavini Firdovsi Ağaşirinovla müzakirə etdik. Firdovsi müəllim konkret olaraq bu vəziyyəti rəqəmlərlə də izah etdi. Dolu vurması nəticəsində bütün sahələrinə külli miqdarda zərərlər dəyib. Qeyd etmək istəyərdim ki, əgər həmin fermer Aqrar Sığorta Fondu vasitəsilə sığortalandığı təqdirdə öz dəymiş zərərini kompensasiya şəklində almaq imkanında olacaq idi. Bildirmək istəyərdim ki, əgər fermer, misal çəkmək istəyərəm ki, əgər fermer 1 hektar ərazidən 5000 manatlıq bir xeyir mənfəət götürməyi planlaşdırırdısa, həmin 5000 manatlıq bir mənfəətin sığortalanması üçün məhz Şəki-Zaqatala regionu üzrə 5,1%-li bir tarif tətbiq olunmaqla sığortalanma prosesi həyata keçirəcəkdir. Bu 5,1%-li sığortalanma nəticəsində təxminən 255 manatlıq sığorta haqqı müəyyən olunur. Bunun da 50%-i bildiyiniz kimi aqrar sığorta mexanizmində dövlət dəstəyi müəyyən olunur. Yəni subsidiya şəklində sığortalanma üçün subsidiya şəklində dəstək olacaq idi. Yəni 255 manatlıq sığorta haqqının yarısını, 50%-ni dövlət ödəyəcəkdi, 50%-ni isə vətəndaş ödəyəcəkdi. Bunun müqabilində həmin sahə sığortalanmış olacaq idi. Bu günləri dolu düşməsi nəticəsində dəymiş zərəri məhz Aqrar Sığorta Fondu tərəfindən kompensasiya olunacaq idi. Fermer də rahat şəkildə bundan sonraki fəaliyyətini tam şəkildə davam etdirəcəkdir. Çünki heç bir zərərə məruz qalmayacaq idi. Necə deyərlər, ehtiyat igidin yaraşığıdır. Ehtiyatınızı öncədən görün ki, axırda çarəsiz duruma düşməyəsiz. Ətraf qəsəbə və kəndlər içməli su ilə davamlı olaraq dəmin olunsalarda, bəzi ərazilərdə içməli su problemi hələ də yaşanmaqdadır. Elə növbəti süjetimiz də məhz bu barədədir. Verilişimizə tanınmış musiqiçi Qoşan Ağaray ifaçısı əməkdar artist Cəmal Dadaşov müraciət edib. O, Xəzər rayonu Buzovna qəsəbəsi Albalıq massivi Ağali Rəhimov küçəsində yaşayan qonşuları ilə birlikdə sözü gedən ərazidə içməli suyun olmamasından şikayət edir. İllərdir burada yaşayan sakinlər deyir ki, küçənin demək olar ki, 95% su ilə təmin olunsa da təxminən 6 ev bu rahatlıqdan uzaq düşüb. Anadan olanla, yəni bu ata-baba ünvanımızdır. Yəni, burada gedirik. Amma o vaxtı su problemi bizdə babam tikdiyi quyu vardı. Onun da suyu çəkilib. İndi şükür Allaha ki, dövlətimiz sağ olsun, var olsun ki, bu küçəni işıqlandırma, elə bir işıqlandırma ediblər ki, gecələr burada rahat gez. Qazlaşma işi gedib. Qaz var. Amma problem bilirsiniz necədir? 2 il bundan qabaq dövlətimiz tərəfindən su çəkildi. Su çəkilib. Sağ tərəfə, sol tərəfə su çəkilib. Amma nədənsə, bir qonşu, iki qonşu, üçüncü qonşu bu yaxınlarda o da su çəkdirdi. Deməli, sağ, sol, hamısında su var. Bizim burada 5 qonşuya suumuz yoxdur. Qabla, bacıqlarla, zatdan hardan gəldi, doldurub getirib işlədirik. Belə əsinə nə? Günümüzü, vaxtımızı keçirdik. Bu yolla gedən sudur. Yaxınlığı da heç bir olmazdı. 50 metr ola olmaz. Bunu belə olmaz.
Su ilə təmin olunan evlərin sahibləri həyət yanı ərazilərində rahat şəkildə su vararaq əkin-biçin işləri ilə də məşğuldular. İçməli su ilə təmin olunmayan evlərin sakinləri isə suyu pulla alaraq çənlərini doldurub istifadə edirlər və ya uzun məsafədə yerləşən bulaqlardan qablara su yığıb evlərinə aparırlar. Azərbaycan mədəniyyətinə uzun illərdir xidmət edən əməkdar artist Cəmal Dadaşov isə deyir ki, pandemiya səbəbindən işsiz qaldığına görə suyu pulla almaqda çətinlik çəkir. Xəzər rayonu Buzovna qəsəbəsi Alballıq masivi Ağali Rəhimov küçəsində bir neçə evin nədən içməli su ilə təmin olunmamasına Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidməti və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Anar Cəbrayıllı aydınlıq gətirdi. Dediyiniz ünvanla bağlı Xəzər Su Kanal İdarəsinin əməkdaşları yerində araşdırma aparıb və həmin ərazidə deməli iki dalan var ki, həmin dalanın su təsisat sistemləri yaradılmayıb. Bununla bağlı Xəzər Su Kanal İdarəsi tərəfindən Azərsu Səhmdar Cəmiyyətinin layihə planlama departamentinə müraciət olunacaq və gələcəkdə icra olunacaq layihələrdə həmin iki dalan da nəzərdə tutulacaqdır. Suyu biz gedib qablarda yetim, bax bu da Allah'a andan olsun. Bir dəqi nəvəmi göndərdim razinə, sudan nədən olub, atrovit olub, mikrob keçib mədəsinə, apardım bəlinizə. Çünki qablarda oradan harada oldu, yolda saxlayıb maşını, su, içməyə su yetirdik. Allahın yaratdığı təbii quyu suyundan bu namaz qılırıq, dərs namazımızı alırıq. Amma içməyə duzludur, uşaq olmaz. Bizə isə susuz qalan vətəndaşlarımıza tezliklə su sarıdan körlük çəkməyənlər sırasında olmağı ürəkdən arzu etmək qalır. Paytaxtımızda bugün 900-ə yaxın qəzalı bina var və onların bir çoxunun yaşı 100-ü ötüb. Elə Yusif Məmədəliyev 17 ünvanında yerləşən binanın da bir əsrdən çox yaşı var. Binanın qeydiyyatda olan yeganə sahibi Məmməd Hacıyev verilişimizə müraciət edərək özünü və ailəsinin həyatlarını təhlükə altında olduğundan narahatdır. Qəzalı vəziyyətdə olan binada əməkdaşımız İlkin Abbas olub. Gördüyünüz bu binanın nə az nə çox düz 146 yaşı var. 1875-ci ildən sakinlərin istifadəsində olan bina paytaxtın Yusif Məmmədəliyev 17 ünvanında yerləşir. Binanın yeganə sakinləri olan Hacıyevlər ailəsi yaşadıqları binanın hazırda qəzalı vəziyyətdə olmasından çox narahatdılar. Belə ki, binada böyük çatlar əmələ gəlib, hər an hansısa uçqunun baş verməsi isə qaçılmazdı. Belə olan halda isə Hacıyevlər ailəsi hər an qorxu içində yaşamağa məcbur olurlar. Bizim evlərdə çatlar əmələ gəlib, əsas divarlarımız özünüz də görürsünüz. Bunlar hamısı taxta deyil, bunlar dəmir ağaçdılar. Bizim ev köhnə evdir, köhnə olduğuna görə də elə əvvəldən olan hamısı bunlar dəyişilməyib. Bütün bu evlərimiz, qapılarımız özünüz də görürsünüz. Əsas divarlarımız, bura bizim ana divarımızdır. Kuxna hər tərəfdən çat içərisində, hətta kafellərimiz patlayıb, yerlərdən də çatlar gedir, həm də yuxarıdan çatlayıb, həm də su axıdıblar. Biz hər an qorxu içərisində, iki körpə nəvəm var, özümüzdən qorxmuruq. Bilmirik nə vaxt, haçan bəlkə bir 3 bal zəlzəl oldu, mən gecə ilə o körpələri hara çıxarda bilərəm. Əgər bir balaca silkələnmə olsa, bu bina bizim başımıza töküləcək. Ailə başçısı Məhəmməd Hacıyev deyir ki, 2000-ci ildə baş verən zəlzələdən sonra bina ciddi ziyan görüb. Burada yaşayan ailələr binadan təxliyə edilib. Binada əsaslı təmir bərpa işləri aparılsa da, təəssüf ki, o gündən başlayaraq binada olan qəzalı vəziyyət gün keçdikcə daha da ciddi problemlərə yol açır. Çarəsizlikdən bu binada hələ də yaşayışını davam etdirən ailə ən çox övladlarının həyatından narahatdılar. Məhəmməd Hacıyev evin daxilində bir neçə dəfə tavandan müxtəlif taxta parçalarının da töküldüyünü deyir. Mən qorxu içində yaşayıram, nəvələrim var mənim. Kim qarantı verə bilər ki, buna? Bu iki bal zəlzələyə dözəcək bu bina. Burada daşdan heç nə yoxdur bu binada. Bu bina tikilibdir, belə deyək, çiğ kərpişdən və cildandır bu bina. Tək sakin mən qalmışam bu binada. Mən neyini, mən çıxış yolum yoxdur, mən başqa gedəsi evim də yoxdur, bir şeyim də yoxdur. Evdə oturduğumuz zaman bəzən çat səsləri gəlir. Mən hiss edirəm ki, bina çatlar gedir. Mədəniyyət Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin mətbuat katibi Faris Hüseynli bildirdi ki, sözügedən bina dövlət tərəfindən mühafizə olunan daşınmaz tarixi mədəniyyət abidələri siyahısına daxildir. Binanın sonrakı vəziyyətinə gəlincə, Faris Hüseynli məsələnin Mədəniyyət Nazirliyi tərəfindən araşdırıldığını söylədi. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyeva isə binanın vəziyyəti ilə bağlı
Nazirliyi tərəfindən araşdırılma aparıldığını bildirdi. Problem verilişi olaraq mövzunu diqqətdə saxlayıb hər iki qurumun araşdırmasını təqdim edəcəyimizə söz veririk. Ümid edək ki, vətəndaşlarımızın bu problemi düzgün və ədalətli istiqamətdə öz həllini tapacaq. Verilişimiz bugünlük işini yekunlaşdırır. Sizinlə sabahədək sağollaşırıq. Siz isə Real TV-ni izləməkdə davam edin.